səhir. 95-ci il 17 mart hadisələrindən 25 il ötür və tarix təbii ki, baş verənləri unutmayıb. Hadisələr nədən ibarət idi? Bunu hadisələrin canlı şahidindən eşidəcəyik, çünki ümumiyyətlə tarix tarix haqqında onun şahidlər danışsa yaxşıdır. Həmkarım İlqar Mikayilov bu gün qonağımdır desəm, gərək də naqta deyim. Hə. Həmişəlik qonağımdır. İlqar 95-ci ilin tarix hadisələri 25 il ötür yaş etibarı ilə sən bunları Yəni bizdən mənim yaşlılarımdan daha yaxşı görmüsən və bilirsən. Həm qulaq, həm göz şahidəsən. Nə baş verdi bu tarixlərdə və bu tarix niyə bu günə kimi unudulmur? Daha doğrusu deyə, nələr baş vermədi? Hı -hı. O, o qədər hadisə həmin dövrlərdə, o elə hadisələr və o qədər sürətlə bir-birinə əvəzliyirdi ki, Hı -hı. ümumiyyətlə yaddan çıxarmaq olmazsın onların hamısını və ə, sürətlə baş verən hadisələrin hamısı yalnız bir istiqamətə doğru yönəlmişdi. Azərbaycanı təhlükəyə düşməsi və mütləq həmin Azərbaycanın təhlükədən çıxarılma məsələsi. Hı -hı. Bu mütləqdir. Çünki elə həmin dövrlərdə yenə də yazmıb. Üstündən düz il keçir. Amma hər dəfə də həmin dövrü özün yada salanda, hətta həmin dövrdə fikir vermədiyin xırda elementləri də yada salırsan və təsviri daha da genişləndirmək olur və analizləyəndə başa düşürsən ki, həmin dövr əgər o hadisələr baş verməsəydi və həmin hadisələrin qarşısı alınmasa idi, Azərbaycan olacaqdı maksimum Bakıdan Kürd əmrilə qədər. Hüdudlarımız. Hə, həqiqətən. Çünki hər bir istiqamətdən çox böyük təhlükələrimiz var idi və Azərbaycanın parçalanması təbii ki, kimlərinsə çox ciddi marağında idi. Ciddi cəhdlə çalışdılar onu eləsinlər. Cənub istiqamətindən, şimaldan, Dağlı Qarabağ istiqamətindən və ə, bu 3 real təhlükədən ikisinin qarşısını almaq uğurla Hı -hı. alındı. İstə, şimaldan istərsə istə cənubdan baş verən hadisələrin qabağını aldıq. Amma eyni zamanda Bakının özündə də baş verən o hadisələrdə hətta Bakının özünü belə dağıda bilərdi və asanlıqla deyənlərdi ki, onda Azərbaycan yalnız avşron yardımatasından ibarət ola bilərdi. O da yenə də parçalanmış bir formada. Nə baş verirdi? Hər bir cavan ölkədə olan bir hadisələr idi. Hansı qüvəllər çalışırdı ki, özünü möhkəmlətsin, hakimiyyətə əl alsın? və heç nəyə baxmadan belə həmin o ha hakimiyyətə gəlsin, otursun. Hansı maraqlar naminə, nəyin hesabına, bütün bunlar hamısı ikinci planda idi. Hı -hı. Və hər bir ə, qüvvə ə, elə gəlirdi ki, məs onlar Azərbaycanı hansı bir problemdən qutara bilərlər. Hı -hı. Hər kəsün söz sahibi yan yəni, hesab eləyirdi. Təbii, bu buna bir növ sən, ə, mən ə, indi baxanda bunu bir növ həm də o Vietnam sindromu ilə də əlaqələndirirəm. Müharibədən çıxmış Amerika əskərləri özlərinin mülki Amerika həyatında tapa bilmirdilər. Çox böyük problemlər yaranırdı. Azərbaycan da əli silah tuta bilən şəxslər də həmin o sindromla üzdə qalmışdılar. Bu, bu çox ciddi psixoloji bir məqam idi. Və əli silah tuta bilən hər bir şəxs və əlində silah olan hər bir şəxsə elə gəlirdi ki, istənilən problemi güc, silah məsələsi ilə həlləmək olar. Amma bu belə deyildi. Biz artıq müharibədən çıxmışdıq və atəşkəs eyni zamanda bizim o psixoloq atəşkəsimiz də olmalıdır. Biz Hı. özümüz də başa düşməliyik ki, bəli, beynimizdə də atəşkəs olmalıdır və artıq hansısa problemləri Hı. sırf danışıq, hansısa bir praqmatik düşüncə tərzili ilə həll etməyə olar. Və bu qüvvələr düşünürdüm ki, bu halqa lazımdır, yoxsa lazım deyil. Yəni xalqla hesablaşma məsələsinə gəldikcə vəziyyət necədir? o <laughs> çətin zola düşündüyüm bilirsən niyə iş o arasındadır ki, həmin məqamda ə, istər iqtisadi göstəricilərimiz istər ə, mənəvi göstəricilərimiz istər yenə deyirəm bizim müharibədən təzə çıxmağımız hamısı bir-birinə elə qarışmışdı ki, artıq konkret olaraq hər bir şəxs mən sabaha salama çıxınla yaşayırdı. Adisi də, alisi də fərqləməz. Həqiqətən vəziyyət elə idi. Və ə, elementar çörəyə tapmaqdan tutmuş Hı -hı. Mən bu günlərim evdən çıxıram və ə, hansısa bir problemsiz evə qayıda biləcəyim məsələsi ilə düşünən bir adi şəxs, sadəcə hansı bir siyasi məqam düşünə bilərdimi yox. Hı -hı. Və belə olan halda bütün yük düşürdü Heydər Əliyevin çiyinlərinə hə. ki, bu vəziyyəti necənsə tarazlamaq lazımdır. Hə, hər bir halda ə, təbii və məhz Heydər Əliyev konkret başa düşürdü ki, Azərbaycanı qorumaq üçün istənilən variantdan istifadə etmək lazımdır. Bu, bu başqa variant yox idi. Bu, bu realdı. Bakını uduzmaq həm də müharibəni də uduzmaq demək idi. Ümumiyyətlə tə tə Azərbaycanı tə uduzmaq tə demək idi. Çünki həmin dövrdə hər şey məhz Bakıda cəmləşmişdi və hər şey Bakıda baş verirdi. Məsəl üçün əgər ə, Talış separatçıları cənub istiqamətində hansısa bir problemi yaratmışdılarsa, elə orada bu məsələ həll olundu. Və ya xud Azərbaycanın cənubunda Sadval separatçıları hansısa bir problemi yaradırdısa, bu məsələ orada həll olundu. Amma yenə də bütün o Sinir sisteminin mərkəzi Bakı idi. Və həmin o Bakıda hansısa bir hadisədə uduzmaq, ümumiyyətlə bütün Azərbaycanı uduzmaq deməyi idi. Ona görə də hər şey problemlər Bakıda həll olunmalı idi. Və Bakıda baş verən istənilən problem Bakıda həll edilmək lazımdır. Nəcür, necə? Bu, bu artıq bəlkə də ikinci dərəcəli sual ola bilər, amma artıq indi 25 ildən sonra baxanda başa düşürsən ki, bəli, Azərbaycanı qorumaq üçün istənilən addıma əl atmaq lazımdır. Hətta indi belə. Səbəb məqsəd ölkəni qorumaqdır. Və həmin dövrdə də ölkəni qorumaq üçün ə, həmin addıma əl atıldı. Amma mənim üçün yenə də mən bir dəfə demişdim, istər ə, Gəncə hadisələri, istər 94-cü ilin oktyabrında, payız aylarında başlayan hadisələr, istərsə də mart 95-in mart hadisələri konkret olaraq mənim üçün bir üz qarasıdır. Ki burada nə olur fərq eləməz, amma hər halda millət bir-birinə qarşı dayanabilərdi. Və ən təhlükəli addım da biz üçün budur. Vaxt təsadüfü seçilmişdir, yoxsa seçilməmişdir? Mənə elə gəlir ki, hadisələr özləri vaxt seçirdi. Yətişir, yetişirdi, yetişirdi və müəyyən məqamda bu hadisənin artıq bütün nəticələrini aradan qaldırmaq lazım idi. Təbii ki, konkret bu döyüş əməliyyatı deyil ki, desəncə hə 22 iyunda 1941-ci ildə müharibə olub. Yox, bu, bu, bu konkret olaraq siyasi məqamlarda tamamilə başqadır. Siyasət də, siyasət özü gətirir. Elə bir həddə çıxardı ki, bu an, bu saat, bu dəqiqə bu hadisə baş verməlidir. Geciktirdin, məhv ola bilərsən. Amonçu dediyimiz qüvvələr sənəcə bu qarşıdurmaya qədər artıq şanslarının az olduğunu fikirləşməmişdilərmi? Yəni bu bir növ həm də belə deyək, onların şanssız idi ki, yəni, bu qarşıdurmadan qalib çıxsınlar və çevrilşətsinlər. Amon döyüşən qüvvə idi. 1-ci Qarabağ müharibəsində Amon çox döyüşdü və ə, yaranan məqamdan son günə qədər onlar cəfə xəttində idilər və özlərini əsl döyüşçü qüvvə kimi göstərə bildilər. Hı. Uğurlu əməliyyatları həttən artıq çox idi. Amma ə, bu ilə belə məyyen edirəm, həmin o sindrom ki var, o beyinlərdən təmizlənməli idi. Bax o qaldığına görə o problemlər bir tərəfdən də yaranırdı. Adi amonçu ilə söhbət eləyəsən, o bəlkə də indi artıq sağ düşüncə ilə deyə bilərəm, baxır, bəlkə də onun üçün də çətini olar həmin suala cavab vermək ki, 95, 94 hmm. həmin o dövrlərdə nə baş verdi? Biz nə istədik? Hmm. Və niyə görə bu hadisələr baş verdi? O üçün çox çətindir. Və mənə elə gəlir ki, sadəcə olaraq hansısa bir kənar qüvvə həmin o qızmış beyinləri istədiyi formada yönləndirməyə çalışırdı. Var idi o kənar qüvvə. Təbii var idi. Bütün bunların hamısı var idi və həmin dövrdə də, biz jurnalist kimi işləyəndə də həmin o qüvvələri ə, hətta real belə görürdü və həmin o şəxslərin Azərbaycandan çıxarılması da bizim yadımızdadır, aeroportdan. Bütün bunların hamısı yadımızdadır. 15 mart tarixində Heydər Əliyev hətta onlara, yəni təklif edir ki, bu vəziyyət heç də yaxşı sona aparmır. Hı. Yəni gəlin Hı. bu vəziyyəti stabilləşdirmək üçün, Hı -hı. yəni silaha qədər bir sıra tədbirlər var ki, əl atıb Hı -hı. vəziyyəti stabilləşdirmək olar. Və bu təkliflər edildi. Heydərliyev bir neçə addım onları tərəf addı. atdı. Atdı, bəli. Amma yenə də yəni alternativ variant həll etməli oldu. Çünki qarşılıqlı razılaşma belə də yumşaq formada olmadı. Alınmadı. Yenə də həmin məqamda bəsən beyinlər qızmışdı, Hı -hı. çox qızmışdı və əlin tətikdən heç vaxt çıx çək çəkməyən qüvvə yenə də əlini həmin o tətikdə görürdü. Hı -hı. Və yenə də onun elə gəldiyi ki, əli o tətikdə olsa, mütləq hansısa bir problemi həll edə bilər. Amma artıq düz müharibədən çox az Hı -hı. vaxt keçmişdi. İl yarım, maksimum 1 il, il yarım vaxt keçmişdi, 2 il maksimum deyə də 94-ün mayında müharibə, I-ci Qarabağ müharibəsi başa çatır, 95-in martında bu hadisə baş verir. 1 ildən də az vaxt keçmişdi və beynlər soyulmamışdı. Və ona görə də məsəl hamı elə gəlirdi ki, yenə də həmin qüvvələri də elə gəlirdi ki, əgər Heydər Əliyev hakimiyyətə gəlibsə və onu mütləq bu hakimiyyətdən uzaqlaşdırmaq mümkünsə, niyə görə də ə, əlində silah olan qüvvələrin istifadə etməyə niyə görə ola həməli ilə hakiməti dəyişməyə, niyə görə də, də Azərbaycan da yenə də çaxnaşma baş verməsi. Bunları eləmək olarsa, gəlin bu şansdan istifadə edək. Yaxşı ki, baş tutmadı. Bəxtimiz onda gətirdi. Pis tərəfinə ilə sualın davamı olaraq, cavabın davamı olaraq pis tərəfini düşünək. Əks vəziyyət yaransaydı və o qüvvələr istəyinə çatsaydı nə baş verə bilərdi? 25 ildə mən osu olacağıq tapa bilmirəm. Mən ancaq onu başa düşürəm ki, yenə də əvvəl dediyim ki, mənə elə gəlir ki, Azərbaycan yalnız və yalnız Abşeron yardımağından ibarət ola bilər. Mənim aləmdə bu belədir. Konkret olaraq mən belə düşünürəm və bu fikri heç kimə -hə -hə sırmaq istəmirəm. Hı. Amma məs həmin o parçalanma məqamlarını ki, mən görürdüm, hamı parçalanmaq istirdi və hamı elə gəlirdi ki, ayrılsa və salam, konkret olaraq bu özü bir dövlət ola bilər. Hətta region belə ayrılsa, özü konkret dövlət ola bilər, problem yoxdur. Və ə, konkret olaraq mən misal üçün Bakıda yaşadığımdan mənə elə gəlirdi ki, Azərbaycan olacaq konkret olaraq Qapşıran yarımadası və yaxud hər hansı bir başqa regionda yaşayana elə gəlirdi ki, o başqa bir ölkənin vətəndaşı ola bilər. Hı. Yalnız və yalnız parçalanma idi. Azərbaycanı konkret olaraq bir ölkə kimi ümumiyyətlə məhv eləmək. Yəni əldə silah var da, amma əldə bir siyasi kurs Məqsəd, plan, 3 illik, 5 illik, bunlar yox idi axı. Bilirsən, siyasi kursun olması üçün siyasi təcrübə, siyasi savad, siyasi dünya görüşü olmalı. Bütün bunların hamısına malik olmalısan. 1917-ci ildə ə, Leninin hakimiyyətə gəlməsi matrosların çiynində oldu. Hı. Matrosların heç bir siyasi kursu yox idi. Onlar yalnız və yalnız müəllimləri, zabitləri, professorları, Hı. hansısa bir ə, dünya görüşü olan şəxsləri öldürməklə işi bitmiş hesab eləyirdi və ona doğru biz gedə bilərdik. Bu çox təhlükəli məqam idi. Və bunun qarşısında alındı, bəli, alındı və yenə düşünürəm ki, yaxşı ki Azərbaycan bu hüdudlarda qorunub saxlanılıb. Hı, tarixə baxanda, yəni əslində biraz peşmançılıq hissi keçirsən ki, bu qüvvəni, bu silahları, bu döyüşkənliyi biz ə, başqa yerdə istifadə etməli idi. Yəni, Zəhmət olmasa Qarabağdan gedirsə istifadə olunurdu. Qanırdı. Amma məs 94-ün mayında artıq vəziyyət elə bir həddə çatmışdı ki, atəşkes mütləq idi. Ölkə faktiki olaraq ə, tamamilə iqtisadi nöqteyi-nəzərdən vəziyyət çox pis idi və bütün bunların hamısının qarşısını almaq lazımdı, ölkəni dirçəltmək lazımdı. Sən bunların hamısı siyasətdir. Bunları adi, adi vətəndaş oturub hansı deyəsə baxandı və yaşadı. Hə, yox, hə sona qədər döyüşməli idi. Hansı qüvvə ilə? Hansı imkanlardan ara qədər kimə qarşı? Bütün bu, bu sualların hamısına cavabını vermək lazımdı. Və bu sualların cavabını bir ən bir şəxs hakimiyyəti və Azərbaycanı qoruyub saxlaya bildi. Hı. Həmin anda həm Qarabağı düşünməli idi, həm hər məqamı düşünmək, düşünmək lazım idi. Söhbət də Qarabağdan gedir. Yəni ora da səngər, burada da səngər. H hər yerdə səngər var idi, hər yerdə iqtisadiyyat bərbad vəziyyətdə idi, hər yerdə insanların ümumiyyətlə yaşam tərzi, adi vətəndaşda bu ölkənin bir sütunu. Hı. Amma həmin o sütunun özü çat çatdsa belə, hətta öz vətəndaş belə nə cür yaşayacağını bilmirsə belə dövlətin dövlətçiliyin qorunmasından nəcür danışmaq mümkün olardı heçcürə. Ya yəni, həmin vaxtlarda Heydər Əliyevin əslində atdığı addımlar nə qədər siyasi, hətta bir o qədər humanis idi. Ç çox idi humanizm orada ə, çox idi və son ana qədər Heydər Əliyev özə son ana qədər çalışırdı humanis nöqteyə nazərən bu məsələləri həll etsin. Amma bilirsən, bir bir məqam da vardı. Niyə görəsə əksər hallarda kimi məsəl bə hətta özümüzə belə kimi iləs mübahisə edəndə Əgər biz onsa gedirsə və bir addım geriyə çəkilsə, biz elə gəlirik ki, o bizdən qorxur. Hı -hı, Amma hə. bəlkə də o qorxmur, sadəcə o bir addım geriyə çəkilib qüvvəsi toxub sənə elə bir zərbə endirə bilər ki, vəssalam o yolla da məsələ bitmiş hesab oluna bilər. Digər tərəfdən xalqın bu insanların bu məsələyə təhrik edilməsinin qarşısını almaq özü böyük bir qəhrəmanlıq idi. Bilirsən, hər bir Bilə halda, yəni hə, hər bir halda həmin dövrdə Nəyin parçalanmalar var idi. Kimsə kiminsə arxasında, kimsə kiminsə tərəfində idi. Kimənsə qarşı simpatiyaları, kiminsə tərəfində simpatiyaları var idi. Və bu özü də artıq parçalanma idi. Və təbii ki, həmin məqamda ümumi ortaq bir məxbərci tapıb, insanların ümumi ortaq məxləci gətirmək məqamını Hı -hı. mütləq əldə bir bayraq kimi tutmaq lazım idi. Və bundan istifadə etmək lazımdı. Bunun üçün sadəcə olaraq Azərbaycanı, Azərbaycanlıları tanımaq lazımdı və onda həm həmin o məsələlər öz həllini tapmış olardı. Tapdır. Hər bir halda bəli qızmış beyinlər də var idi. Ümumiyyətlə ən belə sərr radikalizmə meylli şəxslər də var idi. Bu, bu fərqi yoxdur bu həmin o hadisələrdə iştirak eləsin, eləməsin fərq eləməz. Sakit oturub da radikal ola bilməyəndir və həmin o radikalizm beyində varsa, o özü sonra çox təhlükəli bir nəticəyə gətirib çıxarda bilər. Həmin o radikallığa meylli və radikal beyinləri müəyyən addımlarla sakitləşdirmək. Və bu addımlar atıldı və onun müqabilində biz sağlamat qala bildik. Biz bu hadisələri, yəni yaşayaraq, görərək də olduq siz indiki dövrə e, gələndə daha gəncləslə dövlətçilik elə-belə -elə başa gəlməyib. E, bunu, yəni anlatmaq, danışmaq Demək ki, bunlardan başlamaq lazımdır. O onu, onu bax indi hə, asanlıqla demək olar ki, bəli, Azərbaycan dövlətçiliyi elə-belə yaranmıb, elə-belə başa gəlməyib və həqiqətən də o dediklərimi həqiqətən təkrarlayıram Hı -hı. və bunlar heç də bizə asan görsənməsi. Bəli, cavana, indiki cavana bu çox ümumiyyətlə görsənməyə bilər, görməyə bilər bu hadisələri və yaxud elə yaşlılar var ki, o Sovet dövründən çıxıb Azərbaycanın müstəqillik dövründə bu hadisələri ümumiyyətlə başa düşməyə yaşlılar da ola bilər. Hı -hı hər bir nəslin özünün müəyyən düşüncə tərzi var. Amma məhz həyatın ən maraqlı məqamında 24, 25, 26, 27, 30 fərqləbəs. Həmin o artıq beynin kəsə bilən dövründə bu hadisələrlə qarşılaşırsan və sonradan artıq başa düşürsən ki, hə biz hansı təhlükədən yaxamızı qutara bilmişik. Şükür deyirsən ki, bəli, bundan qurtardıq. Silahların aşiqə olsa verəmsən, amma silahların susduğu günün mənə elə gəlir ki, bu gün kimi qeyd etmək lazımdır. Bakıda silahların susduğu yerdə. Mütləq. Çünki silah yenə də konkret olaraq Bakıda heç vaxta səslənməməlidir. Heç vaxt. Bu, bu bu hər birimizin, hətta sənin mənə, mənim sənə qarşı qalxmağım deməyib. Bundan bərbad addım ola bilməz. Təşəkkür edirəm İlqar Məlik. Əlbəttə ki, növbəti e, illərdə biz artıq bunu düzdür, bayaq verişdən öncə də danışdıqdı. Bu tarixi biz əslində xatırlamaq istəmirik. Çünki o bizim e, bizə belə deyək Bizim Azərbaycanlı olaraq bizə başucalığı qürur gətirən hə. silah səsləri değildi. Amma tarixdə unutsaq, onda dövlətçilik ənənələrimizi unutarıq. O baxımdan yada salmağa dəyərməncə. Mütləq, mütləq və yenə də demirəm, həmin o məqamları heç vaxt unutmaq olmaz. Əksinə oxumaq, başa düşmək, araşdırmaq və bilmək ki, hər bir addım bizə bəlkə də yaxşı həmin məqamda görsənə bilər. Hı. Amma sonradan bu addım bizim dövlət olaraq parçalanmağımıza yönəlibsə Hı ondan bərbad oldum mümkün deyil. Təşəkkür edirəm. Sağ ol. Çevrilmək, inkişaf etmək həm də deməkdir, amma bu çevrilik sözünü dövlət sözü ilə yanaşı qoyanda heç yaxşı məfhum meydana çıxmır. Dövlətimizi qoruyaq. Hələlik